Ötən gecə saat 2 radələrində Zaqatalanın Aşağı Tala kəndində Mehriban Həmid qızı Əhmədovaya məxsus ümumi sahəsi 90 kvadrat metr olan bir mərtəbəli 4 otaqdan ibarət fərdi yaşayış evində yanğın baş verib. Yanğının söndürülməsi üçün hadisə yerinə Zaqatala rayon dövlət yanğından mühafizə hissəsinin texnikası və şəxsi heyəti cəlb edilib. Alovun genişlənməsinin qarşısı dərhal alınıb. Hadisə nəticəsində evin 20 kvadrat metrli mətbəxinin tavan hissəsi və mətbəxdə olan ev əşyaları yanıb. Yanğın zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır.